Mən getdim ki, ora pensiyamla əlaqədar orada məni mühafizəçiləri İlham deyilən o həkim kimdirsə çağırtdırdı. Mənə vurdular və itələdilər. Çox pis vəziyyətdə qarşıladılar. Heç. Şirvan şəhər sakini Gülçiçək Səmədova kanalımıza müraciət edib. Gülçiçək xanımın narazılığının səbəb isə Şirvan şəhər mərkəzi xəstəxanası, xüsusilə də baş həkim İlham Mustafayevdir. Asma xəstəsi olan şikayətçi xəstəxanada qeydiyyatdadır. O deyir ki, pensiyamla bağlı baş həkimlə görüşmək istədim. Ancaq bu zaman İlham Mustafayevin tapşırığı ilə mühafizəçilər mənimlə olduqca kobud rəftar edərək qolumdan tutub oradan uzaqlaşdırdılar. Nə baş verdiyini anlamağa çalışan Gülçiçək xanım dərmanlarını götürməyə belə macal tapmayıb. Bildirək ki, Şirvan şəhər mərkəzi xəstəxanasının baş həkimi İlham Mustafayevlə bağlı hər gün redaksiyamıza bu tipli şikayətlər daxil olur. İnsanları özündən narazı salan İlham Mustafayev deyəsən unudur ki, Hippokrat andı içən hər bir həkimin vəzifə borcu vətəndaşlarla xoş rəftar edib, onların sağlamlıqlarına qovuşması üçün əlindən gələni əsirgəməməkdir. Unutmuşdusa da əgər biz xatırlatdıq, gerisi isə artıq onun öz vicdanına qalıb. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Belə balinesada belə bir qarşılanma ilk dəfə idi görürdüm, uzun müddət mən oran xəstəsiyəm. Hal-hazırda da nə tərdimsə bir dəqiqədə qorxuram ora gedməkə, mənim dərmanlarımı almağa qorxuram gedməyə. Xahiş eləyirəm adiyyət qurumlardan, xahiş eləyirəm İlham Əliyevdən, mənə yardım eləsin, məni haqda bir maraqlansın, nə kağız yazdıramsa, özlərinə sərf eləyən kağızları göndərirlər. Mənim yaralanıb eləmişəm, bu da, bu da oradan mənə gələn kağız. Mən Fərhad doktorun vaxtından yatıram mən orada. Heç vaxt, heç kimlə bir ziyanlıq görməmişdim. Bu doktor yanlarında mühafizə saxlayır, bilmirəm nə əsasla, nədir bu, niyə görə yaradır bu əhvalatları. Olsun, ora girmək olmur Valensiyada, mən burada yaşayan qızam. Mən burada yaşayan qızam, o balinisiyaya girmək olmur, pensiyamla əlaqədar nə xəbər verir, nə bir şey, ümumiyyətlə görmək olmur bu adamı. Başa düşdüm, ancaq polisləri göndər, mühafizəçiləri, daha doğrusu polislər yox. Xahiş eləyirəm sözdən, artıq dərəcədə İlham Əliyev, bir 53 yaşım var, xahiş eləyirəm sözdən, mənim bu pensiya işimə də düzgün baxılsın. Mənim bu dava dərmanımı da düz versinlər, səhv dərmanlar verirlər, şok verirəm, ağzımdan köpüş gəlir, vəziyyətim pisləşir, evimin şəraiti fərridir, çox pis halda yaşayıram mən, heç kimlə də bir yardım görmürəm mən. Balinisiyada yenə də deyirəm, qorxuram gedməkə, harada müraciət edirik, onlar haqqında yaxşı bir kağızlar gəlir. Siz axı əmr vermişdiniz ki, bu fiktivni kağızlar nə qədər nə bu fiktivni pensiya alanlar çıxdı. Hamısı bax, sizin çox sağ olun sayı özdə. Amma mən xəstə ola-ola Zoya həkimin yataqxanasında yatmışam, Fərhad doktor xəstəsi olmuşam. Çox gözəl mənə baxırdı, çox gözəl müalicəm gedirdi. Bu gələndən sonra məni hətta vırdırıb, döydürüb, İş deyir, geçsin, çıxsın deyir, məhkəməyə, mən yazıqam, mən məhkəməyə niyə gedim, mənim dava dərmanlarım, hamısı əks halda dərmanlar verirlər mənə. Mən çox pis vəziyyətdəyəm, artıq dərəcədə bir ana kimi səndən xahiş eləyirəm, Səhiyyə Nazirliyindən, hamımızdan xahiş eləyirəm, bu işə ciddi baxın. Bu işə yaxşı baxılmasın gözləyirik. Heç kim, bir insan bu vaxta qədər Fərhad doktordan şikayət eləyə bilməzdi. Məni iskoru özü gəlib apardı. Əgər mən artıq əstik söhbət eləyirəm, maraqlanım mənə gətirən iskoru ilə. Ağzımdan köpüş axaxa gətiriblər, mənim evlatlarım gördü, məndən qorxdu. Xahiş eləyirəm, mən də vətən qızıyam, mən də evlatlarım var. Xəstiyəm, nervovroz asma, mənim vermir mən kağızımı. Ki, bu da Bakı, gedib Bakıdan almışam mən pensiya kağızın, amma Əlbayramlı bu vermir. Kimə arxayındır, kimdir bunun arxa dayağı? İlham Əliyev, səndən xahiş eləyirəm, bunların qabağını alın,
Qurban olum sənə, mənə də bir tədbir eləyənə mənim bir dərmanlarım verir. İndi bu pensiya haqqında onlara deyirəm, deyir, oradan atqaz kağız gəlir, nə bilim, müdafiə fonduna deyin, mənim başıma nə oyun gətirirlər bilmirəm.